Bizimlə sən verilişində müğəenni Sayib İbrahimovla iştirakçılardan biri arasında mübahisə yaşanıb. Azinformats xəbər verir ki, Əlimatlı Qadını Fatiya sərt sözlər deyib. "Səbinsən oxuyansan danışığını bilmirsən, özünü qadın kimi apar, güc adamı kimi aparma" sözlərinə Həlimə "Sənin səsin heç yoxdur, oxuya bilmirsən" deyərək tənqid edib. Əməkdar artist Nigar Şabanova Sayibin müdafiə edərək aparıcı Zaur Baxşəliyevi tənqid edib. O bildirib ki, Zar verlişdə sənət adamına hörmət qoymayıb. Heç bir münasibətim olmasa da Zara hörmətim var. Sənət adamı ilə-eylə danışığına görə Zaro xanımı efirdən çıxartmalı idi. Bu mənim şəxsi fikrimdir. Hamiyə dərs olsun, düz deyir. O nə xumaqdır? Qarabağ şirkətifəsinin nə halı saldı? Öz adının reytinqini qazanan verlişə bunları yaraşdırmıram. Evir sənətkarın hörmətini saxlamaaldır. Əsəb keçirdim.